Turaz Qartalı 2019 birgə taktiki uçuş təlimləri planına uyğun olaraq Azərbaycan və Türkiyə hərbi aviasiya vasitələrinin uçuşları davam edir. Hazırda pilotlar hazırlıq mərhələsindədirlər. Hazırlıq mərhələ bitdikdən sonra uçuşlar artıq başlayacaq. Təlim iştirakçıları qarşıya qoyulan tapşırıqları yerinə yetirirlər. Qeyd edim ki, Turaz Qartalı 2019 birgə taktiki uçuş təlimləri Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında illik hərbi əməkdaşlıq planına əsasən iki ölkənin hərbi aviasiya qüvvələrinin iştirakı ilə keçirilir. Sentyabr tarixindən artıq bizim təlimlərimiz başlayıbdır. Hər halda siz burada indi gördüyünüz sadəcə F-16 təyyarələrdir. Amma bu belə görsənməyinə baxmayaraq, buradan F-16 təyyarələri qalxaraq havada bizim MiG-29 və Su-25 təyyarələri ilə görüşərək hava-hava və hava-yer tapşırıqlarını yerinə yetirirlər. Ayın 12-si artıq təlimin son günüdür. Yevlax aerodromunda siz gördüyünüz bu ancaq qalxış enişdir. Hava məkanında bizim aviasiyanın tapşırıqları hava məkanında keçirilir. Yəni, buradan ancaq qalxış, eniş və hava məkanında görüşərək bərabər təyyarələr hansısa bir tapşırıq yerinə yetirirlər. Artıq 6-cı bizim təlimimizdir bərabər Türk Hava Qüvvələri ilə. Ona görə ilk təlimlərimizdə biraz problemlərimiz olurdu. Təyyarələrin xüsusiyyətinə fərqli-fərqli olduğunu, bəzi sistemlərin fərqli-fərqli olduğunu. Artıq indi bizim təyyarəçilər heç bir çətinlik çəkmir, nə Türk təyyarəçilərin, nə bizim təyyarəçilərin. Havada hər hansı bir tapşırıq yerinə, bərabər yerinə yetirə bilərik.